Oktyabrın 8-də Amerika Birləşmiş Ştatlarında yeni 100 dollarlıq əskinas dövrəyə buraxılacaq. Yeni əskinas əvvəlki kimi yaşıl rəngdə olmayacaq. Dünyada ən çox 100 dollarlıqlar saxtalaşdırıldığından Amerika Birləşmiş Ştatları milli valyutası üzərində əlavə müdafiə dəyişiklikləri edilib. Məqsəd dolları saxta pul kəsənlərdən qorumaqdır. Yeni 100 dollarlıq göy, boz və narıncı rənglərdə olacaq. Yeni əskinasların üzərində 100 rəqəmi yazılan göy rəngli 3D xətt də olacaq. Bundan başqa yeni nominalda Amerika Birləşmiş Ştatlarının müstəqilliyinin rəmzi olan mürəkkəb rəngli azadlıq zənginin fotosu əks etdirilib. Əskinas bucaq altında əyildikdə isə mürəkkəb rəngi yaşlı rənginə dəyişiləcək, zəngin şəkli isə itəcək. Yeni əskinasda dəyişilməz qalan Benjamin Franklinin əksidir. Qeyd edək ki, Amerika Birləşmiş Ştatlarında yeniləşmiş dollar əskinasları hələ 2010-cu ildə dövrəyə buraxılmalı idi. Ancaq pulları istehsal edən avadanlıqlarda texniki nasazlıqlar yarandığından bu proses təxirə salınıb. Sevinç İskəndərova, Nail Babayev, Azərtac.